Əziz izləyicilər, bugün sizə ekzimer lazerin tarixi barəsində məlumat verəcəm. İlk dəfə 1970-ci illərdə mikroçiplərin istehsalında istifadə olunmuşdur. Gözdə isə 1987-ci ildə ilk PRK əməliyyatı Almaniyanın Berlin şəhərində Theo Zeiler tərəfindən tətbiq olunmuşdur. Lazik əməliyyatı isə 1990-cı ildən bəri tətbiq olunur və 95-ci ildə Amerikada FDA tərəfindən tam təsdiqini aldıqdan sonra artıq hər il milyonlarla insan ekzimer lazer sayəsində eynəklərdən azad olur və 2000-ci illərdən sonra isə femtosaniyə lazer, femtolazik dediyimiz üsul, smile, no-touch kimi yeni cərrahi növlər də artıq tətbiq olunmağa başlamışdır. Bu yeni üsulların sayəsində biz tam olaraq daha uğurlu, daha güvənli şəkildə ən incə buynuz qişalarda belə, ən çətin gözlərdə belə ekzimer lazer əməliyyatını tətbiq edə bilirik.